İstixana şəraitində yetişdirilən pomidor stilləri açıq sahələrə köçürülür. Qusarçay zona təcrübə stansiyasında 5 hektar ərazidə yerli vətən sortu pomidor stilləri əkiləcək. Hazırda onun 1 hektarında işlər yekunlaşıb. Pomidor bu il hava şəraiti bizim zonada çox soyuq keçdi. Həmişə biz aprelin 20-si, 25-i əkirdik pomidor sahəsi parniklərdən. İndi gördünüz parniklərdən. Pomidorun əvvəlcə sahə tam hazırlanmalıdır. El olmalıdır ki, daha orada bir dənə məsələn artıq əksik olmasın. Baxanda məsələn gözünə görkür. Sonra pomidorun şumu, diskisi, malası, pomidorun torpağın gübrələrlə təminatı bu agrotexniki şərtlərə aiddir. Fermerlər əkini bir həftə ərzində başa vurmaq niyyətindədirlər. İndi əkilən pomidorun yığımına iyulun 1-ci 10 günlüyündə başlanılacaq və 2 ay davam edəcək. Rayonumuzda əsasən pomidor əkini Aşağızeyd inzibati ərazi dairəsinin kəndlərində, Hülülü inzibati ərazi dairəsinin kəndlərində, Qalağan inzibati ərazi dairəsinin kəndlərində, Müşkür inzibati ərazi dairəsinin kəndlərində, Çarxı inzibati ərazi dairəsinin kəndlərində əsasən tərəvəz bitkiləri və pomidor bitkisi əkiləcəkdir. Lajen sortu üstünlük verirlər əkməyə, sultan sortu əkirlər, əsasən bu sortları əkirlər. Bu il rayonda 2500 hektar sahədə pomidor əkinin aparılması nəzərdə tutulub. Ötən il isə rayondakı 2500 hektar pomidor sahəsindən 52 min ton məhsul toplanıb. İlahə Məmmədova, Elmar Nəbiyev, Xaçmaz.